bürüyüb də acı virüs dünyanın. Bilirsən ki, hələ yoxdur dərmanı. Dövlət sənə yaradıb da imkanı işə getmə. Ye, istincəl, kefdə qal. Ağırın alım. Qurban olum, evdə qal. Səbirli ol, dözüm göstər, tab elə. Ciddi yanaş arvat yazan tab elə. Çölə çıxıb, salma bizi zibilə. Müvəqqəti küncə qısıl, divdə qal. Ağırın alım. Qurban olum, evdə qal. Şükür elə bu ölkədə bu vaxtda. Bilirsən mi nə baş verir qıraqda? Görürsən ki, darıxırsan otaqda. Aşağı düş, yuxarı qalx, liftə qal. Ağrın alım, qurban olum, evdə qal. Ad göz imiş o çindəki qurumsaq. Quşdan yeyib, cəmaata çəkdi dağ. Bağlaşıb maska, ispir, sarımsaq. 5-3 manat pul da qalsın, cirdə qal. Ağrın alım, qurban olum, evdə qal. Götürübdür karantinə şəhərlər. Fikir, xəyal, cəmaatı zəhərlər. Başı qədərim, axşamlar vur, at patməli zəhərlər. Bir də gördün, bitdi bu 4 həftə, qal, ağrın alım. Qurban olum, evdə qal. Başı qədərim, evdə qal, qana bu cəmaatı necə ərdirsin zəhər?